Salam, hörmətli izləyicilərim. Bugün sizə belə bir naxış istəyirəm göstərim. Bu da yay jiletlərinə, yay jiketlərinə gedən bir naxışdır. Toxunması da çətin deyil, çox asandır. İlməkləri də 4-4 götürürəm. Neçə ilmək istəsəniz götürə bilərsiniz. 4-4, bir də artım 2. Onun üçün belə bir sapımı götürürəm. 16 ilmək yığacam. Üç, dörd, beş, altı, yedi, sekiz, dokuz, on, 11, 12, 13, 14, 15, 16, 2 də kənar ilməklər üçün, 10, 8 ilmək. İndi yenə 2 sıra tərs toxuyacağım. Bir sıra düz üzdən, bir sıra da arxı üzdən. Birinci ilməyi götürürəm. Birinci ilmək olduğu üçün toxuyuram. Qalan ilməkləri də hamısını axıra qədər tərs toxuyuram. Belə. Bura düz üzüdür. İndi arxı üzdən də bir sıra tərs toxuyuram. Kənar ilməyi də toxudum. İndi düz üzdən. Bura düz üzüdür. Birinci kənar ilməyi götürürəm, toxumuram. Burada bir artırma eləyirəm. Bu əvvəlki, bu iki ilməyi ikisindən bir ilmək çıxardıram. Yəni bu iki ilməkdən yanındakı ikisindən bir ilmək çıxardıram, tərs toxuyuram. Bir artırma eləyirəm. 4 düz toxuyuram. 1 2 3 4. Yenə burada bir artırma eləyirəm. Bu 2 ilməyi, 2 düz ilməkdir. Tərs toxuyuram. İkisindən bir ilmək çıxardıram. Burada artırma elədiyim üçün burada kəsirəm. Yenə də bu 2 ilməyi ikisindən birin çıxardım. Burada da ilmək azaldığı üçün buradan bir artırma eləyirəm. Yenə 4 ilmək toxuyuram. 2, 3, 4 ilmək. Kənarı da toxuyuram tərs. İndi arxı üzdən bütün ilməkləri hamısını tərs toxuyuram. Artırdıqlarımı da tərs toxuyuram.
Elə bu formada. İndi birinci kənar ilməyi götürürəm. Bunların yerini dəyişirəm. Bu əvvəl bu artırdığım ilməkləri, birinci ilməkləri dördündə düz toxuyuram. 3 4. Burada indi naxışı ortaya salıram. Bu ortadakı 4 ilməyə. Bir artırma eləyirəm. 2 ilməkdən bir ilmək tərs çıxardıram. Yenə yanındakı bu 2 düz ilməyi ikisindən bir dənə tərs çıxardım. Burada da azaldığı üçün artırma eləyirəm. Sonra bu yanındakıları düz toxuyuram. 4 ilməyi. 3 da 4. İndi burada yenə bir artırma eləyirəm. Bu düz ilməklərin ikisindən bir dənə tərs çıxardıram. Yenə yanındakı 2 ilməkdən bir ilmək çıxardıram. Azaldığı üçün bir artırma eləyirəm. Bir dənə də kənar ilməyi düz toxudum. Arxa üzdən yenə hamısını tərs toxuyuram. Arxa üzdən heç bir dəyişiklik olmur. Hamısını tərs toxuyuram. Kənarı da tərs toxudum. Formada indi bir sırada toxuyuram. Əvvəlki necə eləmişdiksə birinci sırada kənarı götürdüm. Buradan bir artırma eləyirəm. Bu iki düz ilməyi ikisindən bir tərs ilmək çıxardıram. Buradan artırdığım üçün bu iki ilməyi bir dənə elədim. Burada da bu 2 ilməyi ikisindən 1 ilmək çıxardıram. Burada da əksikliyi üçün 1 ilmək artırıram. Sonra 4 düz toxuyuram. 2 3 4. Yenə bir artırıram. Buradan ikisindən 1 eləyirəm. Burada da yenə 2 düz ilməkdən bir dənə. Burada bir artırma. Yenə 400. Arxa üzdən də yenə hamısını tərs. Bu ilmələri axıra qədər hamısını tərs toxuyuram. Formada belə bir naxışı alınır. Bunu nazik sapdan toxumuşam. Bu biraz qalın sapdandır. Hansı xoşunuza gəlsə, o vasonda da toxuyun. Sağ olun, gələn videomda görüşənə qədər.